yaxınlığında yerləşir. Macaristan'da hükümetin hazırladığı internet vergisiyle bağlı kanun layihəsinə etiraz olarak geçen ay başlayan etiraz aksiyaları ülke üzrə yayılmağa başlayıb. Dünən parlamentli səs verməyə çıxarılması planlaşdırılan kanun layihəsi nümayişlərdən sonra ləğv edilmişdi. Buna baxmayaraq, Viktor Orban'ın rəhbərliyindəki hükümetin ölkədə azadlıqları məhdudlaşdırdığı və korrupsiyaya bulaşanları böyük vəzifələrə gətirdiyi qənaətində olanlar səslərini eşitdirmək üçün yenə küçələrə axın edib. Stat. Korrupsiya Macaristan'ın dört bir yanına yayılıb. Normal hayat standartlarında yaşamaq da artık mümkün değil. Sadece bu hükümetin dövründə değil, 10 ildən çoxdur bir çox mənfiliklərə şahid olduq. Bu ülke səhv yolda addımlayır. Statın sonu. Paytaxt Budapeştdəki nümayişlərdə 10 mindən artıq insan iştirak edib.